Yəni bildiyiniz kimi yay tətilidir. Büdcəniz imkan verir, yəni istədiyi kimi istirahət edəsiniz. Büdcəmiz xeyir. Sözün doğrusunu desək, büdcə imkan vermir. Yay tətili pensiyonerlərə, qocalara daxili yoxdur. Pensiyonerlərin ən yaxşı yazılacaq safa yerləri çoxdur. İmkanları yoxdur. İmkanı yoxdur. Valla iş imkan vermir. Nə büdcə, nə iş. Hər nə lazımdır, eləyə bilirik. Allah hökumətimizdən razı olsun. Bizim təbəqədə olan insanların hamısı bu saat kreditlə yaşayır. Onu da hamı çox şükür edə bilir. Yəni, ya kredit götür, mən onu eləməliyəm, ya da ki, başqa cürəm imkanatı yoxdur. Verir. Verir. Yay saxlanlarınız var? Var. Hara? İngiltərəyə. Avropa. Doyunca istirahat edirik, hər yerdə də şərait var. İşdən imkan versəydilər, böyük məmuniyyətlə istirahat edə bilərdik. Nabranda, məsəl üçün, Növxanıda. Məsəl üçün, biz Obnada, Mərdəkanda istirahat edə bilərdik. İstədim kimi yox, amma az da olsa imkan verir, amma hələ ki özüm istəmirəm. Özüm işləyirəm də, bütçəm də normalda imkan verir, sadəcə olaraq yayda vaxtım olmur ki, işdən çıxım, gedim istirahat edim. Amma yəni, özümə vaxt ayırsam, gedib istirahat edə bilərəm. Mən büdcəm imkan verir. Ürəyim istədiyi istirahata büdcəm yol vermir, yox. Dənizə gedirik ancaq istədiyim istirahat odur, işləyirik, bir də dənizə gedirik. Bizim istirahatımız Şıxov dənizə, bax sovetdə. İstəyərdim, olsaydı gedərdim Antalya'ya. Hələlik yoxdur, yəni maaşlar artım yoxdur, imkansızdır deyə gəlmişik, dost tanışdan oturmuşuq, dincəlirik özümüz üçün. Yəni belə inşallah gələcəkdə fikrimiz var, yəni bir ayazı da gedib dincəlirik inşallah, Allahın kömüyü ilə. Hələlik yerə getməmiş, ancaq getməyə fikirləşirəm. Avropaya gedəcəm bəlkə. İşləyirəm, prosta maaşım elədir ki, yəni ona imkan vermir, ancaq öz xərclərim. 124 manat maaş alıram, ona nə büdcəm imkan versin? Yox, istədiyimi edə bilmirəm. Pulum yoxdur, harada istirahat edeyim?